Xəbər verdiyimiz kimi Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva martın 1-də Mədəniyyət və İncəsənət xadimlərinin bir qrupu ilə görüşüblər. Görüşdə Azərbaycanın və SSR-nin xalq artisti, Milli Məclisin deputatı Zeynəb Xanlarovanın tədbir iştirakçılarına xahişlərlə prezidenti və birinci xanıma müraciət etməməyi tövsiyə etməsi birmənalı qarşılanmayıb. Görüşdə iştirak edən Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının rektoru, xalq artisti Fərhad Bədəlbəyli Xanlarovanın bu sözlərinə etiraz edib. Mən bacım Zeynəblə razı ola bilmərəm. Nəyə görə Zeynəb? Frəngiz xanım da, Anar da böyük ittifaqın sədrləridir. Onların min dərdi var. Onlar özləri üçün heç bir şey xahiş etmirlər. Cəmaatın dərdi var. Onlara qulaq asmaq lazımdır. Qeyd edək ki, Zeynəb Xanlarova çıxışın sonunda hər kəsə səslənərək belə demişdi. Yoldaşlardan xahiş edirəm, xahişlərinizi saxlayın. Azərbaycanımızın gözəlliyindən, inkişafından danışın. Çox xahiş edirəm sizdən. Hörmətli Mehriban xanım, bu görüşə görə dərin minnətdarlığı bildirmək istərdim. Burada bütün oturanlar sizi bir il bundan qabaq filarmoniyada dəstəkləyiblər, bütün yaradıcılıq ittifaqlar. Mənim bacım Zeynəblə razı ola bilmərəm. Niyə görə Zeynəb? Frəngiz xanım da, Anar da böyük ittifaqların sədridirlər. Onların min dərdi var. Onlar özün üçün heç bir şey xahiş eləmirlər. Cəmaatın dərdi var. Bunları qulaq asmaq lazımdır. Ona görə İmanovun bu 90 illik qeyd eləyir bu bizim bəstəkarımız Abxaziyadan lüt gəldi 91-ci ildə. Mən onu işə qəbul elədim. Və bütün ailə Azərbaycan üçün işləyir. Ona görə mən Frəngizi alqışlayıram və dəstəkləyirəm. Qeyd edək ki, ötən gün xalq artisti Flora Kərimova Zeynəb Xanlarovanın bu çıxışına münasibət bildirərək onu qınamışdı. Kanal 13 Flora Kərimovadan bu haqda müsahibə almaq istəyib və xalq artisti kanalımıza bildirib ki, o daha bu haqda danışmaq istəmir. Bizim bu haqda mən danışmışam. Təzədən mənim ona çiynəməyə bu temanın mənası dediyimi dedim qurbanın olun. Dədən özümü gözdən salmaq, eyni şeyi təkrar eləmək, yaşıma yaraşmaz buradan. Kanal 13 məsələ ilə bağlı müğənni Əli Mirəliyevdən də açıqlama alıb. O da öz növbəsində Zeynəb Xanlarovaya iradlarını bildirərək qeyd edir ki, problemlər var ki, səsləndirilir və bunu dinləmək lazımdır. Problem yaxşı deyil. Adam problemi olanda ondan danışmaq. Başa çıxmıram. Problemlər var ki, danışırlar da. Necə yox? Zeynəb xanım problemi yoxdur, sən deyib, o bizlərin problemlər var axı. Hər kəsən öz yerinə zadiyyəsində. Mən çalışmaq problemim var, mən çalışmaq sözüm var ki, bu deyilsin də. Nə var ki, bu demokrasiya deyil. Problemi olan niyə deməməzdir problemi? Problemi yoxdursa mənim şəxsə, mən yoxdursa, problemsiz insan olmur axı həyatda, elə şey olmur axı. Nə problemlərdir, danışmıyorum. Tüm başına hər şey problemdir axı, necə? Onda insan deyir ki, həyatda yaşamır ki, o problem yoxdursa. Elə insan olmur axı, o problemi olmaz. Dana prezidentin özünün de problemləri var. O böyük problemləri, hələ insan öz problemi var, necə yox? Bəli. Problem olmayan yerdə həyat olmur, həyat çıxarır, yanır. Problem olan yerdə həyat var. Biz problemlərə çalışırıq, aradan qaldıraq. Necə problemlərə danışmayaq? Mənə nə danışacaq? Bir-birimizi yalandan tərifləyik.